Mənə sual verirlər ki, İsmail Əminov, yəni şimdiki dövrdə İsmail Pişağlı kimdir? Mən bu suala çox əhatəli cavab verərdim, amma bir neçə cümlə ilə, mən fikrimi, İsmail haqqında fikrimi mən deyəcəm. İsmail göz açandan, mən İsmail'i nağara sənətində görmüşəm. Nağara deyəndə biraz bəsit almır. Bu nağara zərb alətidir. Məni bizim Azərbaycan zərb alətlərinin içərisində var. Məsəl üçün, qoşa nağara zərbdir, sonra qavaldir, onların hər kəsənin öz yeri olduğu kimi. Amma nağaranın bizim, deməli ki, musiqi sayəsində, Azərbaycan musiqisində çox böyük rolu var. Çünki nağara, demək olar ki, əsas ritimlər nağarada çalınır. Bizim rəqs ansamblları görürsünüz ki, hamısı nağara ritimindədir. Bəzi orada ritimlər var. Bunların yəni ki, bunların öhdəsindən gəlir, bunları meydanda uzun illər bu nağara sənəti ilə, bu zərb aləti olan nağara sənəti ilə gəlir, bu yerə çıxmaq hər adamı şüdür. Nəyə görə ki, bana çox əziyyət çəkir. Mən çox, deməli ki, o yavaş-yavaş, tədricən, deməli bu sənətdə gəlir. Əvvəl Pişağıda demək olar ki, bu öz sənətini işlədir. Sonra Afşorun kəndlərində, sonra hətta bizim deməli ki, qarifəy sənətkarlarımızla qastrollarda, deməli ki, Azərbaycan Konsert Birliyində işləyib Həbib Bayramovla, sonra Əliya Quliyevlə, orada Şövkət Ələkbərovanı, Sara Qədimovanı, sonra Qaraxan Behbudovi, nə bilim, cavanlardan var, hansının adını çəkin. Əbülfət Əliyevi müşahidə edib, qarifəy sənətkarları müşahidə edib. Hamısı da onun sənətini beyanlıyor. Neyə görür ki? Birincisi, İsmail gör kimləri görür. Mən nağara çalanlar tanıyırdım. Məsələn, Ağa Süleyman İmanov. Nağara çalan vardı. Çingiz Mehdiyev. Nağara çalan vardı. Rəhmətlik. Yadımdan çıxdı adı. Binəqədlik. Səlim. Çox gözəl nağara çalırdılar. O dövrdə 4-5 dənə nağara çalanların içərisində İsmailin adı çəkilirdi. Çox belə, indiki dövrdə Zövrab yaxşı ritimlə çalır. Nağara çalmaq nədir? Nağara çalmaq o deməkdir ki, bir var ritim saxlamaq, bir də bəlkə nağara çalmaqla yaşamaq. Musiqini hiss edilmək, musiqini duymaq. Bu İsmaildə çox qabarı şəkildə deməli, özünü bürüzə verir. Ona görə İsmail nağara çalan vaxt o ancaq ritim saxlamır və ancaq o bütün o deməli ki, xalq rəqslərini, bizim Azərbaycan dəravəti, muğam dəravətlərini, muğam rənglərini, muğam diringilərini, oyun havalarını, xalq rəqslərini, müasir rəqslərini, onların hamısı da bilir. Onun bildiyi üçün də o nağaranı çox gözəl ifa edir. Bir var ki, elə kör-körana ifa edəsən, bir də var ki, bunları bilib ifa edəsən. Bu da, bəli, mən axırda İsmailin bir görüntüsünə baxdım, yəni ki, bu, onu deyim ki, İsmail çox patriot adamdır. O, deməli, xalqını sevən, xalqına həmməşə deyirlər, o qiymət verən, sənətdə qiymət verən. Axırıncı mən onun bir klipinə baxdım, solo, çox gözəl, yəni ki, onun o giydiyi paltar. Mən deyirəm də, çünki insanın yeri canlı olsun patriotluq, bunu deməklə döyür. Çünki biz hamımız vətənə qulluq veririk. Bəndə görürsünüz ki, bizim dövrəmizdə, bizim dövlət rəhbərlərimiz, bizim sənətimizə nə qədər qiymət verirlər, nə qədər onları seçirlər, tənzimləyirlər. İndi axı, bir var ki, yaşlı nəsil. Mən deyərdim, İsmail artıq orta nəsil. İsmail uşaq döyür, 5 illər. İsmail indi, İsmail da kimisə yetişdirir. İsmail da 40 ildir bu sənətdə idi. 40 ildə İsmail mən deyərdim ki, bəlkə bir 10 dənə ağarçadan yetişdirir bazı. Çünki bu müəllimliyi hər adam işi görür. Düzdür, müəyyən dövrlərdə belə idi ki, məsələn, uşaq musiqi məktəbinə gedirdi. Musiqi məktəbi, İsmail müəllim onu şəxsi müəllim kimi dəvət ediblər, onlara dərs deyib və onları yetişdirir. Onlar bu saat indi meydandadırlar, hamısı yəni ki, qulaqlara çalırlar. Mən deyərim ki, İsmailin bu sənətə vurğunluğu artıq İsmaili gətirib, pişmiş bir musiqi kimi. Mən İsmail musiqi deyərdim, nağara çalan deməzdim. İsmail musiqidir. Biz deyəndə nağara çalan biraz bəsit çıxır. İsmail çox gözəl musiqidir. Çünki bu nağara özü də xalq musiqi alətidir. Nağaradır, tardır, kamançadır, qanundur, tütəkdir. Hər alətin bir ifadəsi olmalıdır, yoxsa yox. Özə İsmail bir alətdən yapışır. Məsələn, bizdə var, görürsən ki, bir adam məsəl üçün gəh tütək çalır, gəh klarnet çalır, gəh gitara çalır, gəh Türk sazı çalır, gəh
nə bilim, qoşuna qara çağırır. İsmail bir aləti, alətlə yaşayır. Yəni ki, düz də, bunların hamısını qulaq asmalıdır, amma İsmail bir alətdə bu qədər özünə, deməli ki, həm gözəl pərəstişkarlar tapıb, həm də bu sənəti çox təbliğ edib. Ona görə İsmailin sənəti, mən ona güclü qiymət verirəm. İsmailin sənətində heç bir bağlaca da deyirlər, mən yoxsan görmürəm, ona görə ki, ustadların əlindən su içir və onlarla həm ahəng gecə gündüz deməli, konsertlərdə, el şənliklərində, sonraki müəyyən tədbirlərdə, mən deyərim ki, xarici payiskalarda ki, İsmail bunların hamısını nəyi təmsil edir. Mən İsmailə can sağlığı arzulayıram və yəni ki, gələcək işində yüksək mərtəbələr arzulayıram. İnşallah ki, bu da olar.